Salam değerli izleyiciler, değerli tamaşaçılar. Reaksiya TV'nin efirində yayınlanan siyasi reaksiya verilişinin saat 16:00 olan canlı yayınında hər birinizi xoş gördük. Sizlərlə mən, Lusif Məmmədsoy. Değerli tamaşaçılar, bildiğiniz gibi ölkədə çox qəribə hadisələr baş verir. Sumqayıtda yerləşən Azərsun Sənaye Parkındakı baş verən yangının pərdə arxası hər kəs üçün, hər birimiz üçün olduqca maraqlı və vacibdir. Ümumilikdə insanlar bununla bağlı nə düşünür? Təbii ki, ümumi bir mənzərə ortada var, ancaq istənilən halda istintaqın nəticələrini gözləməkdə fayda var. Hər halda heç bir şeyi hazırda istisna eləyə bilmərik və ekspertlərimiz də ümumilikdə hesab edirlər ki, Azərbaycan cəmiyyəti, Azərbaycan hökuməti hazırda çox diqqətli olmalıdır hər bir mənada. Dəyərli izləyicilər, qeyd edeyim ki, bugünkü qonağımız Ümid Partiyası sədrinin müavini dəyərli İlahə Sadıqovadır. İlahə xanım, xoş gördük. Xoş gördük sizi, Rusif bəy. Sizi də dəyərli tamaşaçılarımıza salamlayıram. Dəvətimizi qəbul etdiyinizə görə minnətdarım. Teşəkkür edirəm. Mən müzakirəmizə keçməmişdən öncə biz izləyən bütün tamaşaçılardan xahiş edirəm, yayımızı maksimum şəkildə bəyənin və paylaşın ki, daha çox insanın qarşısına çıxsın videomuz. İlahə xanım, əvvəlcə başlayaq bu yanğından. Bir, sizin Ümid Partiyasında ümumilikdə bir fikri var, bunu da dünən Facebook üzərindən müşahidə elədik. Siz necə düşünürsünüz? Yəni, bu proseslərin arxasında hər hansı bir üçüncü və ya dördüncü və yaxud da qüvvələr var mı sizcə? Proseslərin gedişatına nəzər yetirsək, zəncirvari baş verən hadisələrə, ay ərzində baş verən hadisələrə nəzər yetirsək, dünənki yanğının heç də təsadüfi olmadığı qənaətinə gəlmişik. Buna da kifayət qədər əsaslarımız var. Birincisi, yanğın xətti ölkədə artıq demək olar ki, baxçaya gedən uşağa da məlumdur ki, hər dəfə yanğın baş verəndə bu yanğının arxasından hansı qüvvələr çıxır və yaxud da bu və ya digər formada hər hansısa bir terrora bənzər hadisə bunun özü də bir terror kimi qələmə vermək mümkündür. Düzdür, istintaq işləri aparılır və nazirin açıqlamasında var idi ki, istintaq sirləri olduğu üçün biz hələ yəni onun səlahiyyətində deyil ki, ictimaiyyətə hər hansısa bir açıqlama versin. Amma bu kimi hadisələrin arxasından hər zaman üçüncü qüvvələr təbii ki, çıxır və çox vaxtı bu bizim şimal qonşumuzun dəst xəttinə bənzəyir, belə deyək. Onun imzasını xatırladır. Və ona görə də biz düşünürük ki, bu hadisə heç də təsadüfə hadisə deyil. Nəzərə alsaq ki, bir gün qabaq Ukraynanın Azərbaycandakı səfiri belə bir paylaşım eləmişdi ki, Sumqayıtın həmin o yanan ambarlardan Ukraynaya humanitar yardım göndərilib və birbaşa Azərsun şirkətinin məhsullarıdır. Həmin məhsullar həmin ambarda saxlanılırdı, oradan yola düşmüşdü. Ondan qabaq prezidentin bir sıra beynəlxalq statuslu görüşləri oldu. Bilirsiniz ki, BMT-nin nümayəndəsi ilə görüşü oldu, İngiltərənin nümayəndəsi ilə görüşü oldu. Bu hadisələrdən ciddi surətdə görünür ki, narahat olan tərəf məhz şimal qonşumuz olan Rusiyadır. Və öz təbirincə, öz üsulunca Azərbaycana görünür ki, nə isə hansısa bir mesajı verməyə çalışır. Üstəlik də Adna terrorunun il dönümü ərəfəsində bu hadisənin baş verməsi də özdə bir ciddi məsələdir, ciddi araşdırma tələb edilən bir məsələdir. Bu da dönməsin o həmin o terror məsələsinə ki, mən buradan səlahiyyətli dövlət qurumlarını məhz yanğınla bağlı, istintaqın gedişi ilə bağlı daim hər hansı bir yenilik baş verirsə, ictimaiyyətə açıqlama verməsinə bağlı çağırış edirəm ki, ictimaiyyəti mütləq məlumatlandırsınlar bu barədə, bu Adna məsələsinə dönməsin. Adnada o boyda hadisə baş verdi, amma bizə təqdim elədilər ki, Gürcüstanda hansısa kəndli əkin sahəsində, öz işində, gücündə, öz balaca təsərrüfatını yürüdən hər hansısa bir kəndli güya Azərbaycanda bu miqyasda, böyük bir miqyasda terror hadisəsinin müəllifi idi. Yəni, bu o məsələyə dönməsin deyə mən buradan, həm də bizim dövlət məsələmizdə, əgər bizim dövlətimizi bu cür təhdidlər varsa dövlətimizə qarşı, düzdür, bu hələ də
Yenə deyirəm, açıqlama verilməyib, rəsmi açıqlamalar yoxdur. Amma istisna etmirik bu faktı ki, bu da növbəti terror hadisələrindən biridir. Əgər Azərbaycana qarşı belə bir təhdidlər varsa, burada Azərbaycan vətəndaşının bu təhdidlərdən xəbəri olmalıdır və iqtidar hakimiyyət Azərbaycan vətəndaşlarını daim məlumatlandırmalıdır bu barədə ki, əgər bizim həyatımıza təhlükə varsa, bu və digər şəkildə hər kəs qorunsun, özünü qorusun. Hər zaman dövlət bizim yanımızda ola bilmir. Təəssüf ki, olmalı olduğu halda, düzdür, bizi qorumalı olan birinci nəsnə, məhz dövlətdir, dövlətçilikdir. Hər zaman yanımızda ola bilmir. Heç olmasa vətəndaşlar da ayıq-sayıq olsunlar aramızda. Mən Ukrayna, Rusiya-Ukrayna savaşı başlayanda belə bir fikir səsləndirmişdim və o fikrimin üzərində də hələ də qalıram. Bu müharibə, Rusiya-Ukrayna müharibəsi bizə Azərbaycanda nə qədər Rusiya sevdalısı olduğunu aşkara çıxartdı. Biz hər zaman qeyd edirik ki, Azərbaycanda, yəni bu artıq məlum olan agentura şəbəkəsi var, 80 minlik Rusiyanın agentura şəbəkəsi var Azərbaycanda. Bunu dəfələrlə biz səsləndirmişik efirlərdən. Münasibət bildirilməsini, aidiyyəti qurumlarda münasibət bildirilməsini tələb etmişik. Təəssüflər olsun ki, bu məsələ ilə bağlı ictimaiyyətə geniş açıqlamalar verilmir. Amma faktiki olaraq biz məlumatlıyıq bu barədə ki, Azərbaycanda nə qədər Rusiya üçün... Rusiya sevdalıları var, bəli. Sevdalılarla əlavə birbaşa Rusiya xüsusi xidmət orqanlarına çalışan adamlar var Azərbaycanda. Yenə deyirəm, Azərbaycan o qədər böyük ölkə deyil, əhalisi bir o qədər də çox deyil. Hətta statistikaya əsaslanaraq 10 milyon olduğumuzu desək, 10 milyon əhalinin içində 80 min adamın Rusiya xüsusi xidmət orqanlarına çalışması böyük bir faciədir. Bir dövlət üçün böyük bir faciədir və 80 minlik ordu deməkdir. O 80 min eyni anda ölkənin müxtəlif yerlərində hər hansısa bir hadisə törədərsə, bu hadisələrin altından dövlət olaraq çıxa bilmərik. Ona görə də vaxtında onları müəyyənləşdirmək və zərərsizləşdirmək lazımdır. Məhz bu kimi faktlar da müharibə faktorları, bu yanğın hadisəsi, adına məsələsi, hətta mən sizə deyim ki, 44 günlük müharibə ərəfəsində də biz ciddi çağırış edənlər gördük ki, insanlar həqiqətən də Rusiyanı özünü xilaskarı kimi görürdülər, onu Rusiyanı xilaskarı kimi, Rusiyanı xilaskar obrazında bizə təqdim eləməyə çalışırdılar ciddi cəhdlə. Hətta bəzi xaricdə yaşayan bloqerlərimiz vardı ki, Putinə xüsusi təşəkkürlər edirdilər ki, nə yaxşı ki Putin vardı və müharibəni bu yöndə aparmağımıza icazə verdi. Biz sən demə Rusiyanın sayəsində Qarabağdayıq, yəni bizim o qədər şəhidlərimiz, o qədər qazilərimizin sən demə heç bir rolu yox imiş də, əsas rolu oynayan da Putin imiş. Yəni, hansı ki senaryo müəllifidir? Halbuki, bəli, o konfliktin ocağı yandıranı və onu hələ də sönməyə qoymayanı. Baxmayaraq ki, bugün Ukrayna hadisələri var. Bugün Rusiya demək olar ki, dünyadan təcrid olunmuş vəziyyətdədir. Bütün dünya Rusiyaya çevrilmiş bir vəziyyətdədir. Buna baxmayaraq, Rusiya Azərbaycan üzərindən, Cənubi Qafqazdan əlini çəkmir. Çünki onun üçün, Cənubi Qafqaz, ümumiyyətlə Rusiya üçün, Rusiya siyasəti üçün... Cənubi Qafqaz hər zaman strateji bir yer olub və hər zaman Cənubi Qafqaz üzərindən oyunlar oynayıblar. Ta əsrlərdə biz ən azından 2 əsrdir, 200 ilə yaxındır, hətta 200 ildən çoxdur ki, bu problemi öz üzərimizdə yaşayırıq. Ən çox da Cənubi Qafqaz xalqları arasında ən çox problem yaşayan da məhz bizim ölkə olub, bizim vətəndaşlarımız olub. İstəyir Ermənistan ərazisindən yaşayan Azərbaycan kökənli etnik azərbaycanlıları öz yurd yuvalarından köçürülməsi, zorla köçürülmə siyasəti olsun, istər Qarabağ, birinci Qarabağ, ikinci Qarabağ müharibələri olsun. Yəni, bunun hamısını, bu faciələrin hamısını biz öz üzərimizdə yaşamışıq. Bu bizim məişətimizdə də özünü göstərib. Köçürmələr nəticəsində nə qədər ailələr başsız qalıb, darmadağın olub, təsərrüfatlarına ziyan dəyib, ailə institutumuz zədələnib, ən başlıcası və dövlətin özəyi olur. Biz ailəni həmişə dövlətin özəyi kimi qəbul edirik. Ailə institutumuza ciddi zərbə dəyib müharibələrin nəticəsində, köçürmə siyasətinin nəticəsində, əsrin əvvəlindən başlayaraq. Bizim dədə-baba yurdumuz ikiyə bölünüb. Bizim soydaşlarımız, 40 milyona yaxın soydaşlarımızla bugünə qədər ayrı yaşayırıq.
Soydaşlarımız, İranda yaşayan soydaşlarımız bugünə qədər özünə muxtariyyət ala bilmirlər, öz dillərində təhsil ala bilmirlər. Hətta Azərbaycan kanallarına, Türk kanallarına belə baxmalı olaraq dövlət səviyyəsində qadağan edirlər. Məktəblərdə uşaqlar fars dilinə məcbur olunur, fars dilində təhsil alırlar. Mən istəyərdim bu məsələyə xüsusilə gələcəyik. Çünki ölkə başçısından bir sıra maraqlı açıqlamaları var bugün mediaya yayılan. Onlarla bərabər bu məsələləri xüsusilə müzakirə edəcəyik. Çünki orada Zəngəzur məsələsinə, İrəvan məsələsinə toxunub ölkə başçısı. Əvvəlcə istəyərdim bu yanğının ətrafında baş verən və bundan doğan nəticələri də bir qədər müzakirə edəyim. Misal üçün, yağla bağlı, bilirsiniz də, həmin o yanğın məhz yağ zavodunda baş verir. Və yağla bağlı çox ciddi problemlərimiz olacaq. Bu artıq şübhəsizdir. Eyni zamanda mən sosial şəbəkədə efirimizdən öncə izlədim. Dostlar yazırlar ki, tutaq ki, 17 manat olan yağ bugün 2 qatına satılır artıq. Yəni bunun bədəlini vətəndaş mı ödəməlidir? Əslində ən böyük problem, mən bir məsələ qoydum, başqasına keçdim. Əslində ən böyük problem məhz bu yanğının qida sektorunuzu zərbə altında qoymağıdır. Çünki açıqlamalarda deyilir ki, Azərbaycanın 5-6 aylıq yağ tədarükü ciddi ziyan görüb. Yəni 5-6 aylıq yağ azuqəmiz demək olar ki, məhv olunub. Yaxın 5-6 ay ərzində Azərbaycan yağla bağlı ciddi problem yaşayacaq. Bu bir tərəfdən. Azersun Holding Azərbaycanda qida sahəsində əhalinin demək olar ki, qida sahəsini təmin edəcək ən böyük bir hissəsini təmin edəcək bir şirkətdir, bir holdingdir və onun demək olar ki, təkcə bu yağla bağlı deyil, orada yağla bağlı yağın istehsalında da nə qədər nələrsə komponentlər var, onların emalı var və s. Minə yaxın işçi qüvvəsi var ki, hazırda işsiz qalıblar. Bu min ailənin artıq büdcəsinə böyük zərbədir. Çox şükürlər olsun ki, itkilərimiz yoxdur, ağırlıq xəsarət alan yoxdur, dünyasını dəyişən yoxdur, çox şükür. Səhv eləmirəm, 8 nəfərə yaxın müxtəlif dərəcəli yanıq xəsarətləri alıblar və ciddi, çox da ciddi deyil, müalicələri davam etdirilir xəstəxanada. Yəni, çox şükür ki, miqyası bu qədər geniş miqyası əhatə edən, demək olar ki, 12 saatı... Çox geniş miqyası. Dünən saat 5-də, axşam saat 5 radələrində başlayan yanğını bugün səhər saat 9-un yarısını səhv eləmirəmsə söndürə biliblər, müvəffəq olur. Bu da nədən irəli gəlir? Orada qablaşdırmada plastik məhsullardan istifadə olunur duru yağın qablaşdırılmasında. Hətta təkcə duru yağ deyil, kərə yağı da ciddi ziyan gəlir. Yəni, demək olar ki, darmadağın olub sənayi müəssisəsi 90% yanıb səhv eləmirəmsə, çünki açıqlamada verilmişdi ki, 5000 kvadrat metr ərazidən 4000 kvadrat metri artıq sıradan çıxıb. Yəni demək olar ki, məhv olub da obyekt sıradan çıxıb. Bəli. Və ciddi nəinki bahalaşma, mən düşünmürəm ki, bu təkcə bahalaşma ilə bizim canımızdan çıxacaq, bu bizim cibimizə ziyan verəcək. Eyni zamanda qıtlıq da olacaq. Çünki bilirsiniz ki, hətta qərb dövlətləri də yağ tədarükü ilə bağlı ciddi problemlər yaşayırlar. Çünki yağ təminatını Ukrayna 23%-ə yaxın Avropanın yağ təminatı Ukraynadan olurdu. Bugünkü şəraitdə hansısa məhsulların ixrac olunması real deyil, inandırıcı deyil. Eyni zamanda da biz təkcə yağ deyil, biz eyni zamanda quş, yəni toyuq və toyuq məhsulları da idxal edirdik Ukraynadan. Müharibədən öncə biz müqavilə imzalamışdıq kənd təsərrüfatı sahəsində. Daha çox da buğda tədarükü ilə bağlı. Bilirsiniz, buğdan da alışında problem yaranıb. Bugün idxal edə bilmir Ukrayna. Vəziyyət gərgindir. Eyni zamanda ət məhsulları, iri mal məhsullarını biz Ukraynadan alırdıq. Təəssüf ki, artıq bunu həyata keçirə bilməyəcək, idxal bizim üçün çətinləşir və növbəti aylarda, yəni deyək ki, yaydır, yayda bir təhər başımızı tərəvəzlə qata biləcəyi, bir təhərində ötüşəcəyi, yayda çox da ət məhsullarından istifadə olunmur. Amma bunun sonraki mərhələsi də var, çörək məsələsi var, buğda məsələsi var ki, artıq bu ciddi bu məsələ üzərində düşünmək lazımdır ki, biz necə bu situasiyadan çıxaq. Çünki Avropa artıq öz tətbiq etdiyi sanksiyalardan əziyyət çəkir. Demək olar ki, pis duruma düşüb. İndi sizə bir maraqlı bir fakt deyim. Deməli, biz deyirik, misal üçün, Avropa, ümumilikdə deyirik də Avropanı.
Rusya'ya karşı ciddi ambargolar var, sanksiyalar var. Demek Polşa da tabii ki bu proseslerde aktif iştirak edir. Niye göre? Çünkü Şərqi Avropanın aparıcı ölkələrindən Hem biri de bilir sərhəd ki, bəli, ölkədir. bilir ki, ondan sonra sıra məhz Polşa və digər ərazilərə keçəcək. Bunun nəticəsi olaraq Ukrayna əlindən gələn yardım edir. Hətta silaha da tükənməyə başlayır. Hər birini göndərir Ukraynaya. Deməli bu deyil, bəyan edir ki, Anjey Duda biz Rusiyadan silah, sistem, neft və qaz tədarükünü dayandırırıq. Ancaq sən demə bunlar dayandırmır. Bilirsiniz necə edirlər? Bunlardan gelir transit ülke olarak Almanya'ya geçir. Bunlar Rusya'dan birbaşa değil Almanya'dan alınır. Hem o gazı. Yani embargoda böyle olmaz axı. Elbette ki sen bugün Rusya'nı dayandırmak istiyorsan bazı kurbanlar vermez. Yoksa mümkün olmayacak mı? Müharibədə deyir bütün Mübahtır. üsullar mübahdır, bəli. Bugün dünya həqiqətən də artıq bu müharibənin adı qoyulub. Bu Rusiya-Ukrayna savaşı deyil. Bu Qərblə Rusiyanın savaşıdır və dolayısıyla yox elə Amerikan prezidenti Biden da öz çıxışlarının birində dedi ki, bu avtoritarizmlə demokratiyanın müharibəsidir, yəni mübarizəsidir. Burada ölkələr heç bir rol oynamır və şəxslər də heç bir rol oynamır. Əsas məsələ Putin hakimiyyətidir. Putin hakimiyyətinin devrilməsidir. Yəni bu proses sona qədər gedəcək. Dünən mən belə bir fakt oxudum. 35 milyarda yaxın Biden Ukraynaya yardım büdcəsinin təsdiqlənməsini irəli sürmüşdü və o artıq təsdiq olundu. 35 milyard yardım ayırıblar Ukraynaya və hətta çıxışlarının birində Biden dedi ki, sona qədər bu müharibə nə qədər gedəcəksə, yəni sona qədər gedəcək və bu ifadə olduqca vacib ifadədir. Sona qədər deyəndə onların gümanları nədir və nəticədə nə olmalıdır, nəyi gözləyirlərsə, məhz o hadisə baş verməyənə qədər bu müharibə davam edəcək. Yəni yaxın günlərdə bu müharibənin bitməsini gözləmək gülünc olar. Çünki bilmirəm izləyirsiniz yoxsa yox, Rusiya kanalları ciddi propagandasını aparırlar ki, 9 maya hazırlıq görürlər. Hər zaman 9 may, ümumiyyətlə 9 mayın Rusiya üçün böyük önəmi var. Baxmayaraq ki, İkinci Dünya Müharibəsinin qazanılmasında faktiki olaraq Azərbaycanın rolu danılmazdı. Azərbaycan neftinin hesabına bu müharibə demək olar Elbette ki, həm babalarımız də vuruşu. bizim neftimizin hesabına müharibəni utduq. Buna baxmayaraq yanaşmalar o qədər ədalətsiz oldu ki, hətta Bakıya qəhrəman şəhər adı da vermədilər. Bütün demək olar ki, Sovet respublikalarında xüsusilə Rusiyanın özündə qəhrəman şəhərlər var. Və müharibədən sonra adlandırılıb bu şəhərlər. Amma Bakıya nədənsə qəhrəman şəhər adı belə verməmişlər o zamanlar. Bu da Rusiyanın əslində kim üçünsə bu önəmsiz bir hadisə, önəmsiz bir məsələ kimi görünə bilər. Amma əslində çox böyük mətləblərdən xəbər verir. Rusiyanın Azərbaycana qarşı hansı mövqedə, hansı siyasətlə yanaşdığını təzahür etdirir əslində. Xırda detallar kimi görünə bilər. Amma əslində bunun altyapısında böyük məsələlər durur, böyük yanaşmalar durur. Həm bu məsələlərdən çıxış edərək Rusiya üçün 9 may tarixi olduqca əzəmətli bir tarixdir, gurur duyur, hər zaman paradlar da keçirir və bu ildə ciddi surətdə propaganda aparırdılar ki, 9 maya qədər bu müharibə bitəcək və biz paradı keçirdəcəyik, həm də Ukrayna üzərində qələbəmizi qeyd edəcəyik. Amma dərhal həmin efirlərdən sonra Qərb mediası açıqlamalarla çıxış elədi. Daha doğrusu BMT-nin baş katibi, Amerikanın prezidenti və onlar bildirdilər ki, müharibə sona qədər gedəcək, müharibə bitməyəcək və müharibə bitənə qədər biz Ukraynanın yanındayıq. Bütün üsullarla istəyir silahla olsun, istəyir sanksiyalarla olsun, hansı üsullar tələb olunursa biz həmin vasitələrlə Ukraynanın yanındayıq. Yəni bu da o deməkdir ki, burada artıq Rusiya-Ukrayna məsələsi deyil. Bu Rusiya-Ukrayna məsələsi olmaqdan çıxmış bir məsələdir. Bu artıq Rusiya ilə Qərbin savaşıdır. Və bu savaşda Qərb qalib gəlməyənə qədər savaş durmayacaq. Görünən odur. Savaşı durdurmağın yeganə yolu da Putin hakimiyyətinin
devrilməlidir. Çünki əgər fikir verirsinizsə, Putinlə görüş zamanı müzakirə olunan BMT-nin səhv eləmirəmsə baş katibi nə yoxsa İngiltərənin xarici işlər naziri səhv edə bilərəm orada. Görüşdə Putinlə humanitar dəhlizin açılması məsələsi. Bəli, Antony Guterres BMT-nin baş katibi. Baş katibi, bəli. Sadəcə dəhlizlərin açılması və insanların şəhəri dinç şəkildə tərk eləməsi və humanitar yardımların göstərilməsinə imkan şərait yaratmaqla bağlı məsələlər müzakirə olunub. Heç də müharibənin dayandırılması, hansısa bir şərtlərin önə sürülməsi məsələsi gündəm deyildi. Müzakirə obyekti də olmadı. Amma Ukrayna ilə müzakirə olunan, Zelenski ilə müzakirə olunan məsələlər hansıydı? Zelenski ilə müzakirə olunan məsələlər sona qədər yalnızdayıq, maddi və silahla hər nə tədarük lazımsa sizə görüləcək, yalnızdayıq, sona qədər də gedin. Yəni artıq bu müzakirələrin özündən də çox şey asılıdır. Həm də bu şəraitdə, yenə öncə qeyd etdiyim məsələyə, Qarabağ məsələsinə qayıdıram, həm də bu şəraitdə Putinin bunkirdə gizləndiyi bir vaxtda, bunkirdə ola-ola öz nazirləri ilə belə görüşməyən Putin, onlayn şəkildə onları qəbul edən Putin bu şəraitdə Paşinyanla görüşür. Çox güman ki, Paşinyanla görüşürsə, hər hansısa bir müzakirələr aparırsa, burada əsas məsələ Putinin təzyiqləridir və həmin görüşdən sonra da fikir verirsə sülhlə bağlı danışıqlar gedirdi. Paşinyan durmadan, Ermənistan tərəfi durmadan sülh sazişinin imzalanması məsələsini ortaya qoydu. Biz Azərbaycan şərtlərini qəbul edirik, biz müqaviləni imzalamağa hazırıq və s. Kimi məsələlərlə çıxış edirdilər qarşımıza və Brüssel görüşü də oldu. O zamanda bu məsələlər müzakirə olundu. Amma Putinlə görüşdən sonra bu məsələ biraz sanki səngiyib, əgər fikir verirsinizsə. Biraz səngiyib. Çox güman ki, Putin, yenə deyirəm, Cənubi Qafqaz Rusiya üçün o qədər vacib bir yerdir ki, baxmayaraq ki, bugün müharibə, ciddi müharibə içərisindədir Rusiya. Yeri gəlmişkən, dünən də Rusiya Kherson-a səhv eləmirəmsə, daxil olub Rusiya hücum əməliyyatı keçirdib, amma əməliyyatı dəf eləyib Ukrayna tərəfi. 16-ya yaxın tank vurulub və digər texnikalar da sıradan çıxarılıb. Yəni, bu deməkdir ki, Rusiya silahlarının dünyada heç bir belə deyək, ciddi yeri yoxdur. Evet. Hətta bizim müharibədə də biz bunu gördük ki, biz demək olar ki, Rusiyadan aldığımız texnikalardan müharibə dönəmində istifadə etmədik. Bizdə müharibə daha çox müasir silahlar idi, daha çox dronlar idi, bayraqdarlar vasitəsilə həyata keçirilirdi. Düzdür, Ukraynada biraz vəziyyət fərqlidir. Hətta Zelenski də demişdik, bizim jurnalistimiz ona sual verəndə bayraqdarlarla bağlı. Zelenski də qeyd etdi ki, bizdə bizim müharibə o müharibə deyil. Yəni, burada əsas məsələ silah nümayişi deyil, silahların döyüşü deyil. Burada siyasətlər döyüşür, ideolojilər döyüşür. İdeolojilər də nədir? Demokratiya və avtoritarizmdir. Bunun savaşı gedir və bu savaş sonda Rusiyanın məğlubiyyəti olmayacaqsa, yekunlaşmayacaq. Yəni, yekunda mütləq biz Rusiyanın çöküşünü, daha doğrusu Putin hakimiyyətinin çöküşünü izləyəcəyik. Yəni, buna hesablanmış bir məsələdir. Belə də, çox güman ki, belə də olacaq. Elə biz Qarabağdan danışmışkən, ölkə başçısının da son açıqlamalarına bir diqqət çəkək. Məsəl üçün, nə deyir ölkə başçısı? Bildirir ki, biz artıq və eyni zamanda Brüssel görüşündən danışdıq, Kremlindən görüşdən danışdıq və mayın əvvəlində ölkə başçısı bildirdi ki, mayın əvvəlində Brüsseldə daha bir görüş keçirilməlidir və nəhayət ki, biz Ermənistandan dediyinə görə müsbət siqnallar almışıq və bizim irəli sürdüyümüz 5 prinsipi qəbul ediblər. Və bununla yanaşı həmin müharibə zamanı onlara silah daşıyan ölkələrin adını bir-bir vurğulayır. Xəzəryanı ölkələrin hər biri, demək olar, Rusiya vasitəsilə Ermənistana silah göndərirdi. Və sadəcə Gürcüstan buna yetməyir və bildirir ki, ölkə başçısı biz Gürcüstandan xahiş elədik ki, sən öz hava məkanını bağla, bağladılar. Daha sonra dedik ki, quru yolunu bağla, bağladılar. Və digər ölkələrdə ancaq İran qarşı hər biri Ermənistanı silahlandırırdı bizə qarşı. Bəli, mən o prezidentin açıqlamaları ilə tanış oldum verilişdən öncə. Orada bir məqam var idi ki, bəli, xüsusi vurğuladı ki, Rusiya Ermənistana 44 günlük müharibə zamanı Ermənistanı silahla təchiz edirdi. Və digər məsələlər də var idi ki, orada qeyd edir ki, biz Ermənistan dağlıq
Qarabağ ərazisində yaşayan hal-hazırda ermənilər Azərbaycan vətəndaşlarıdır. Biz artıq onlardan müsbət siqnallar alırıq. Onlara vətəndaşlığın verilməsi məsələsi gündəmdir. Çünki bilirsiniz, bu konfliktin yeganə həll yolu bu torpaqlar bizimdir. Bunu nə qədər dünya bizə qarşı ikili mövqedə dayansa da, bu torpaqlar bizimdir. Bu faktı heç kəs inkar edə bilməz. Biz BMT də bizi bu sərhədlər çərçivəsində üzvlüyə qəbul edib. Bilirsiniz, biz həmin o qətnamələri beynəlxalq hüquqa zidd olmayan heç bir addımlar atmadıq müharibə vaxtı və həm də beynəlxalq nə qədər də bizə qarşı ikili yanaşmaları mövcud olsa da dünyanın da bir qırmızı xətləri var. Dünya heç vaxt öz qırmızı xətlərini, öz hüququnu tapdalayıb da ciddi təpkilər göstərmir bu və ya digər şəkildə qəbul etmədiyi hakimiyyətlərə və yaxud dövlətlərə qarşı. Burada da biz əsas olaraq BMT-nin 4 qətnaməsini götürdük və beynəlxalq hüquqa görə haqlı tərəf biz idi. Ona görə də nə qədər də çox istəsələr bizim üzərimizə gəlməyə Fransası olsun, erməni lobbiçiliyinin xətti ilə üzərimizə gələn ölkələr olsun, nə qədər də üzərimizə gəlməyə çalışdılar da, bəlli bir yerə qədər gələ bilirlər. Ondan o tərəfə keçə bilmirlər. Çünki biz hüquqi cəhətdən haqlıydıq. Üzr istəyirəm. Və bu torpaqlar da bizimdir. Şərtlərimizdən, müqavilənin şərtlərindən biri də biz yeri gəlmişkən 10 noyabr sazişindən sonra, dərhal sonra partiyamızın belə bir bəyanatı oldu. Birinci İqbal və reaksiya və bütün siyasələrin içində ilk reaksiya verən İqbal Azadə oldu, Ümid Partiyasının sədri və səhərisi gün Ümid Partiyasının böyük bir bəyanatı oldu bu məsələ ilə bağlı ki, dərhal hansı maddələr masa üzərinə çıxarılmalıdır. Çünki bizim artıq missiyamız hərbi nöqtəyi nəzərdən missiyamız tamamlanmışdır. Növbəti mərhələ masa üzərində qələbə qazanmalı idi. Diplomatik savaş. Diplomatik savaş idi. Bəli, masa üzərində biz qələbə qazanmalıydıq və o şərtlərdən birincisi məhz birincisi o idi ki, Ermənistanla Azərbaycan bir-birlərinin qarşılıqlı olaraq dövlət sərhədlərini və suverenliyini tanımalıydılar. Suverenlik də ərazi bütövlüyüdür, dövlətin içində dövlətin olmaması. Yəni, əgər onlar Dağlıq Qarabağa bu və ya digər status müəyyənləşdirilməsini xalqların... Bilirsiniz, çox qəribə bir şeydir ki, başqa ölkələrdə buna... terror adı verirlər, işğalçılıq deyirlər. Amma Azərbaycanda ermənilərin gəlib Azərbaycan torpaqlarını zəbt eləməsinə, belə deyə, həyasızcasına özür istəyirəm bu ifadəyə görə, torpaqları da tərk etməməyə də israrlı olmaqlarına, bunlar xalqların öz müqəddəratının həll edilməsi məsələsi kimi baxılır. Yaxşı, bu xalqların öz müqəddəratını həll etmək məsələsidirsə, niyə Ermənistan burada tərəfdir? Niyə Ermənistan tərəfdir? Bu, əgər burada söhbət xalqdan gedirsə, birincisi ermənilərin özünün dövləti var. Respublikaları var. Köçüb Azərbaycanı sevmirlərsə, Azərbaycan türklərini sevmirlərsə, birgə yaşayışı məqbul saymırlarsa, buyursunlar öz dövlətlərinin ərazisində köçsünlər, yaşasınlar. Biz də bilirik ki, Ermənistanın əhalisinin demək olar ki, yarısı Ermənistanı tərk edib. Ermənistan bomboşdur faktiki olaraq. Dünyanın bir çox yerlərinə səfərləniblər. Yeri gəlmişkən ermənilər bu istiqamətdə çox yaxşı fəaliyyət göstərirlər. Lobbiçilik fəaliyyətləri çox güclüdür. Belə xırda sahibkarları belə xaricdə qazandığı vəsaitdə mütləq və mütləq dövlətinə yardım ayırır. Bu onlarda elə bir normadır. Çox gözəl bir dövlətçilik tərbiyələri var onlar, millət tərbiyələri var bu istiqamətdə. Məsələn, bizdə bu sahə biraz axsır. Bizim diasporlarımız doğru düzgün fəaliyyət göstərə bilir. Nə də ki, lobbi fəaliyyətimiz ürək açan səviyyədədir. Bugün kifayət qədər Avropada yaşayan, Amerikada yaşayan azərbaycanlılar var. Kifayət qədər çoxdular. Və yaxşı da mən indi sosial problemlərdən dolayı qaçıb canını ölkədən qutarmış vətəndaşlarımızdan, həyatı yaşayan vətəndaşlarımızı nəzərdə tutmuram, amma yaxşı imkanları olan sahibkarlıq fəaliyyəti ilə və yaxud da rəsmi dövlət strukturlarında işləyən,
hətta yaşadıkları ölkənin vətəndaşlığını qəbul edən vətəndaşlarımız var ki, imkanları kifayət qədər yaxşıdır. Kifayət qədər yaxşı kanalları da var. Məmurlarla da münasibətləri var, siyasətçilərlə də münasibətləri var. Əgər biz o tərbiyə bizdə olsaydı, o dövlətçilik tərbiyəsi bizdə olsaydı, həmin adamlar da Azərbaycan üçün çox yaxşı lobby fəaliyyəti göstərmiş olardı. Amma çox təəssüflər olsun ki, biz ya zəlzələdən, ya vəlvələdən. Düzdür, bu tarixi proseslərdir. Dövlətçilik tərbiyəsi bir gün içində formalaşmır. Bunu formalaşdırmaq üçün ciddi dövlət olmalıdır, ciddi idarə etmə olmalıdır. Biz uzun illər bu idarə etmədən əziyyət çəkmişik. Əslində, əvvəllərindən 2 il Cümhuriyyətimiz qurulanda, 18-20-ci illərdə 2 il yetmədi bizə. Çox az dönəm oldu, belə deyək, çox az vaxt oldu ki, biz o ənənəni yaşada bilək, ənənəni qura bilək, ən azı təməlini qoya bilək, çox az oldu. 270-ə yaxın cəmi qərar qəbul eləyə bildi parlament 2 il ərzində, 23 ay ərzində parlamentin fəaliyyəti dövründə. Cəmi 270-ə yaxın, 270 belə deyək, hətta dəqiq olsun, 270 qanun layihəsi həyata keçirdə bildi. Onun da böyük əksəriyyəti, məhz problem o qədər dərin idi ki, Ermənistandan köçürülən Azərbaycanlıların, məsələn, Zəngəzur məsələsi gündəmdə idi ki, qaçqınların problemlərini həll etməkdən digər məsələlərə vaxt qalmırdı. Yenə deyirəm, o zamanlar bu problemin əsası məsələ o dövrlərdə qoyuldu. Hətta Çar Rusiyasının vaxtından artıq proseslər başlamışdı. Cənubi Qafqazın ələ keçirilməsi, Cənubi Qafqaz üzərində hər hansısa bir siyasətin həyata keçirilməsi məsələsi. Artıq o dönəmlərdə biz 26 nəfər gənc cümhuriyyətçilər artıq bilirdilər ki, Rusiya nədir və Rusiyanın məqsədi nədir və çalışırdılar ki, təbii ki, qoymasınlar, amma çox təəssüf ki, hətta o zamanda belə Rusiyanın Azərbaycanda agentura şəbəkəsi oldu, yeni yaranmış SSR-nin Çar Rusiyasından qalan tör töküntülər idi. O, mən onu başqa cür ifadə edə bilmərəm, özür istəyirəm tamaşaçılardan, amma həmin insanlar həqiqətən də tör töküntülərdir. Bir insan öz vətəninə, millətinə qarşı xəyanət içərisində yer alırsa, demək onun başqa adı yoxdur. Yəni, həmin o tör töküntülərin nəvələri, nəticələri bugün də var, çox təəssüf ki, və Rusiya onların vasitəsində, onların sayəsində bugün hələ də o siyasəti məharətlə yürüdə bilir. Ermənilər də hər zaman kimi onların maşasıdır bu işdə. Yəni, sözümü ona gətirəm ki, məhz prezidentin səsləndirdiyi o fikir ki, biz erməni əhalidən müsbət impulslar alırıq, artıq razılıq verənlər də var. Artıq, yəni bu deməkdir ki, çox güman ki, bu istiqamətdə hər hansısa bir iş görür. Təəssüf edirəm birincisi ona görə ki, ictimaiyyət bu ilə bağlı heç bir məlumat almır. Bəli, biz vətəndaş olaraq oturub kimlərinsə çıxışlarını izləyirik, hər hansısa bir mesaj almağa, tutmağa çalışırıq, oradan özümüz hər hansısa bir analizlər edirik. Bu, nə qədər yanlış, nə qədər doğru olduğunu isə bizə göstərəcək ciddi mənbə yoxdur. Yalnız yenə deyirəm, hansısa səsləndirilən fikirlərdən biz nəsə özümüz analiz edib hansısa bir nəticəyə gələ bilərik. Həmçinin bu fikirdən də belə bir nəticəyə gəlmək olar ki, bu istiqamətdə işlər görülür və erməni əhali ilə artıq təmaslar var. Əgər müsbət impulslar alınırsa, demək ki, Azərbaycanın vətəndaşlığını qəbul etmək istəyən və Azərbaycan tərkibində yaşamaq, Azərbaycan vətəndaşı olaraq yaşamaq istəyənlər var. Bu da o deməkdir ki, yəqin ki, bu proses Azərbaycanın xeyrinə yekunlaşacaq. Yəni, sülh sazişi həqiqətən də imzalanmağa doğru gedir və ona görə də Rusiya bu məsələdən narahatdır. Və ona görə də ölkədə yanğın hadisəsi baş verir, ona görə də Georgilenti məsələsi düzdür. Az öncə biz xəbəri oxuduq ki, artıq o aksiyada dayandırılıb, hər il Azərbaycanda keçilirdi Georgilentinin pulsuz paylanması. Yenidirəm, bu imperiya simvolıdır, Rusiya üçün önəm, çox ciddi önəm daşıyan bir simvoldur. Dünyanın bir çox ölkələrində, köhnə sovet məkanında, yəni post-sovet ölkələrində bu lentlərdən imtina olunub, hətta qadağan olunub. Pribaltikada qadağan olunub, Moldavada qadağan olunub bu lentlərin istifadəsi. Amma hələ ki, Azərbaycanda keçən ilə qədər, yəni bu ilə qədər, daha doğrusu bu il istisna olmaqla, hələ də bu lentlər paylanılırdı. Mən bir çox adamların profillərində də görmüşəm o lenti. Qələbə ərəfəsində, 9 may ərəfəsində hər kəs öz profillərini məsuliyyətə boyuyurdu.
Çox rast gəlmişik belə hadisələrə. Yəni bununla ciddi surətdə dövlət məşğul olmalıdır. Azərbaycan hakimiyyəti vətəndaşla birgə işləməyi öz boynuna götürməlidir. Nəhayət bütün məsələlərdə vətəndaşı xəbərdar etməlidir ki, force major situasiyada arxasında dura biləcək yeganə qüvvə Azərbaycan vətəndaşı olsun. Yoxsa yenə qeyd edirəm, Qərbin ikili yanaşması var Azərbaycana, ki, ikili standartlarla yanaşır Azərbaycana. O da yenə deyirəm, Qərb avtoritar rejimlərlə fərqli davranır. Bizdə çox təəssüflər olsun ki, Azərbaycan bu sahədə ciddi boşluqlar yaşayır. İdarə etmə sistemimizdə demokratiyasının dəyisi belə yoxdur. İnsan haqqları tapdalanır, siyasi məhbuslarımız var. Bu gülünc bir şeydir. 21-ci əsrdə yaşayırıq və hələ də siyasi məhbus kateqoriyasında olan insanlarımız var. Mətbuatımız azad deyil. Biz sizlə bu müzakirəni dövlət kanallarında da eləyə bilərdik, amma bugün bizə internetin verdiyi imkanlardan istifadə edirik. Və hətta bunu qanunləşdiriblər də artıq. Hətta internet televiziyalarının özlərinə belə müxtəlif qadağalar tətbiq edirlər, məhdudiyyətlər qoyurlar. Bu və ya digər mövzuların müzakirəsi ilə bağlı və yaxud da digər məsələlərlə bağlı fəaliyyətlərini məhdudlaşdıracaq müxtəlif maneələr yaradılır. Yəni bu situasiyada hər şey hakimiyyətin, dolayısıyla da dövlətin əleyhinə işləyir. Qərb də bu kimi faktorları heç vaxt göz ardı eləmir. Çünki onun prioritetindən biri dünyada demokratiyanın bərqərar olmasıdır. Dünya ölkələrinin demokratiyanın qəbul etməsi məsələsidir. Bu hər zaman Qərb üçün prioritet olub. Bugün də elədir və biz bugün yenə deyirəm bu müharibədə də bunu görürük və hətta bunu israrla da qeyd edirlər. Bu həm də o deməkdir ki, avtoritar rejimlər, siz də bir özünüzə gəlin, sizi də Putin'i aqibəti gözləyə bilər. Biz Rusiya kimi böyük və güclü dövlət deyilik. Eyni zamanda Orta Asiya cümhuriyyətləri də Rusiya kimi güclü, qüvvətli deyirlər. Hələ onlar birbaşa Rusiyadan asılı vəziyyətdədirlər. Biz yenə onlara baxanda biraz daha dünyavi dövlətik. Daha vətəndaş olaraq daha üstün düşünə bilirik. Milli kimliyimizi tanıyırıq. Onlar hələ də Türk dövlətlərinin əksəriyyəti hələ milli kimliklərini belə tanımırlar. Hətta biz siz çox qəribə bir şeydir ki, o qədər bu propaganda işləyib ki, Sovet maşını o qədər insanların beynini işləyib ki, özbəyə deyəndə sən türksən, sənə çox qəribə baxır, hətta aqressiv yanaşır və yaxud qırğıza deyəndə ki, sən türksən, sənə çox qəribə baxır, sənə hətta dalaşır ki, sənə danışırsan. Mən özbəyəm, mən qırğızam, mən qazaxam, nə türk? Yəni, çox məyus edici bir faktdır bu əslində. Bugün həm də onun mübarizəsi gedir, həm də millətlərin savaşıdır bu. Milli kimliklərin savaşıdır. Millətlər nəhayət özlərini dərk eləməlidir. Rusiyanın tərkibində, demək olar ki, Rusiya başdan-başa böyük faiz etibarilə türklərdən təşkil olunub. 6 aylardan tutmuş. Ta aşağı cənub istiqamətinə qədər hamısı türk dövlətləridir. Amma gəlin görək o türk dövlətləri öz milli kimliklərini tanıyırmı, özlərini türk olaraq qəbul edirlərmi, anlayırlarmı, fərqindədirlərmi? Onlar üçün bir dövlət var, bir vətən var, o da Rusiyadır. Çox təəssüf olsun. Və bugün nə qədər ki vətəndaşlar Rusiyanı durdurmağa çalışmadılar, çalışmırlar və onlar Rusiyanın hələ də bu müharibədə haqlı olduğunu düşünürlər. Bu müharibə görünür ki, çox uzun müddət davam edəcək. Müharibə o zaman dayanacaq ki, vətəndaşlar ayağa qalxacaq və vətəndaşlar Putini susturacaq. Əks halda itkilər də böyük olacaq, itkilərin miqyası da çox böyük olacaq. Yeri gəlmişkən informasiyalar da alırıq ki, Rusiyada həlak olan əsgərlər, Rusiya tərəfdən döyüşən əsgərlər daha çox Dağıstandan olanlardır. Dağıstana Ümrə hədlə cənubda olanlardır. Yəni bu da Büsür adlanır. Yəni bu Rusiya ordusu. Əslində bu da bir çox belə incə bir nüansdır ki, niyə paytaxta getmir tabutlar? Çünki paytaxta yaşayan əhali biraz daha ayıqdır bəzi məsələlərdə və daha çox etiraz edə biləcək əhalidir paytaxtda və Rusiyanın böyük şəhərlərində, Piter kimi, Moskva kimi böyük şəhərlərində vətəndaşlar biraz əyalətlərdə və yaxud da qıraqda yaşayan, sərhəd boyunda yaşayan ölkə vətəndaşlardan daha ayıqdır bu məsələlərdə və birdən-birə
böyük sayda tabutlarla üz-üzə qalsalar, avtomatik olaraq dövlətə qarşı çıxmış olarlar, hakimiyyətə qarşı daha doğrusu çıxmış olarlar və Putin'in çöküşü biraz sürətlənər. Və məhz bunu da strateji olaraq hesablayıblar ki, həlak olanlar paytaxt əhalisi olmasın, paytaxt əhalisindən olmasın. İnce, çox ince işlenmiş bir detal vardı, ama faktır, mən çox təəssüf edirəm ki, Dağıstanda yaşayan əhali də Azərbaycandan qopmuş əhalidir. Tarixi dədə-baba torpaqlarımızdır bizim Dərbənd. Azərbaycandan qopmuş haldadır. Bugün orada yaşayan ləzgilərlə, Azərbaycanda yaşayan ləzgilər arasında, avarlar arasında nə qədər böyük uçurumlar var. Halbuki eyni etnik kökənlidirlər və yaxud da Dağıstanda yaşayan Azərbaycan türkləri var. Bizlə nə qədər aralarında uçurumlar var. Fərqli situasiyalarda fərqli yanaşırlar, hadisələrə də fərqli yanaşırlar. Öz vətənləri kimi... Hətta Azərbaycandan ayrılmış bir hissə olduqlarını belə artıq unudublar, yaddaşlarından siliblər onların. Amma artıq dünyanın elə bir yerinə gəlib çıxmışıq ki, elə bir məqama gəlib çıxmışıq ki, artıq millətlərin də oyanışı prosesi gedir. Artıq millətlər də öz kimliklərini dərk etməyə başlayırlar və mən demirəm ki, bu mərhələdə Rusiya parçalanacaq, kiçik dövlətlər yaranacaq. Bu dünyanın marağında da deyil hələ ki, çünki Rusiya parçalanarsa kifayət qədər çox dövlətlər çıxacaq ortaya. Elə götürək, Tatarları götürək, Çeçenləri götürək və s. Yəni, bu kimi çox belə dövlətlər çıxacaq, xırda dövlətlər. Bu hələ də hələ dünyanın marağında deyil. Bugün dünyanın marağında olan birinci məsələ Rusiyanın zəiflədilməsidir. Bəli, Rusiya, Putin hakimi, Putin çox iddialı bir şəxsdir. Bilirsiniz də, keçmiş KKB işçisidir. Və onların da özünə məxsus ambisiyaları olur. Həm də Putin bir şəxs olaraq psixoloji travma yaşamış, uşaqlıqda psixoloji travma yaşamış bir insandır və bu kimi insanların iddiaları da böyük olur, travmalara qədər də böyük olur. Bugün Putin o iddiasından geri çevrilə bilmir, təəssüflər olsun və dünya da bunun fərqindədir. Çünki xüsusi xidmət orqanları hər zaman Amerika kəşfiyyatı həmişə çox yaxşı işləyib. Biz bilirik, istəyir lap SSR dövründə olsun, istəyir müasir dövrdə olsun, fərq etməz. Hər zaman güclü işləyib və siyasətçilərin kim üçün əhəmiyyətsiz, hətta əhəmiyyətsiz hesab olunan hər hansı bir məmur haqqında kifayət qədər informasiya malikdirlər. O ki, qalmış Putin olsun. Dünyanın bugün qərbin bir nömrəli rəqibi, bir nömrəli yıxmaq istədiyi adam olsun. Təbii ki, onlar da bunun fərqindədirlər və Putinin iddiasından asan-asan dönməyəcəklərini də bilirlər. Və ona görə də israrla deyirlər ki, bu müharibə sona qədər davam edəcək. Bəli, həqiqətən də bu 1-2 ayın işi deyil, bu hələ uzun müddət davam edəcək, mən də bu fikrə qatılıram. İlahi xanım, sizə təşəkkür edirəm dəvətimizi qəbul etdiyinizə görə. Minnətdaram. Mən sizə təşəkkür edirəm. Yeri gəlmişkən bir məsələni də yekunlaşdırmamış Rusiyadan danışmışkən onu da qeyd edeyim. Bugün bir informasiya rastlaşdım. Azərbaycanda Rus sektorlarında, biz sizi Rus sektorlarına bağlı, biz hər zaman da artışırıq ki, dövlət hesabına Rus sektorları fəaliyyət göstərməməlidir və s. O da müsbət bir hal kimi dəyərləndirilə bilər. Düzdür, Rus sektorlarının, ümumiyyətlə dövlət hesabına Rus sektorlarının fəaliyyətinin dayandırılmasının tərəfindəyik. Amma çox incə bir məqamdır bu informasiyanı istəyərdim bölüşüm tamaşaçılara əgər bilmirlərsə. Belə bir informasiya rast gəldim ki, Rus sektorlarında yuxarı siniflərdə Azərbaycan dilinin saatları artırılıb. Artıq növbəti tədris ilindən uşaqlar həftədə məsələn 2 dəfə keçirdilərsin, 4 dəfə keçəcəklər Azərbaycan dilini. Və yaxud da zəfər tarixi tədris olunacaq. Azərbaycan dilində həm də tədris olunacaq. Eyni zamanda hərbiyə çağırış biz də məktəblərdə, orta məktəblərdə keçilir, hərbi hazırlıq fənləri var. O fənni eyni zamanda zəfər tarixi ilə bağlı fənni Azərbaycan dilində tədris edəcəklər. Bu görünür ki, Azərbaycan artıq özünə bir dərs alır bu məsələlərdə. Azərbaycan hakimiyyəti də Rusiyanın üzərində ciddi düşünür. Çünki Zelenski'nin yenidirəm, bu jurnalistimizin suallarını cavablandıranda Zelenski'nin bir cavabı oldu ki, Rusiya bizlə işini bitirəndən sonra sizlə, işi sizlə olacaq. Bu əslində belə deyiləcək söz deyil, təbii ki. Hər kəs bilir Rusiyanın ambisiyalarını və Cənubi Qafqazla bağlı.
iddialarını ve düşünürüm ki artık Azerbaycan hakimiyeti de bunun üzerinde ciddi düşünmeye başlayıp. Her halda bu prosesleri sürətləndirmək vacibdir. Değerli izleyiciler, dediğim ki, bugünkü konağımız Ümit Partiyası sədrinin muavini çok değerli İlahə Sadıqovaydı. Sizinle yeniden saat 18:00'da görüşeceğiz. Qeyd ki, aparıcınız mən yox, değerli dostumuz, kardeşimiz Zaur Qərboğlu olacaq. Konağımız isə Cümşüd Nuriyev olacaq. Mütləq şəkildə izləyərsiniz. Olduqca maraqlı bir veriliş olacaq. Hələlik sağ olun, salamat qalın.